Salam, 8-ci sinif 2-ci hissədən mövzumuz olacaqdır 8.4. İnsan fəaliyyətinin karbon və azot dövriyyəsinə təsiri. Bildiyiniz kimi təbiət dedikdə təkcə canlı varlıqlar deyil, həm də hava, su, torpaq da başa düşülür. Çünki insanlar gündə milyonlarla litr içməli sudan istifadə edirlər, tənəffüs edirlər. Bu da təbiətdə tarazlığının qorunub saxlanılmasını zəruridir. Əks təqdirdə heyvanlar, bitkilər, canlılar, bütün canlılar demək olar ki, zərər çəkə bilərlər. Burada soruşulur, insanın hansı fəaliyyəti təbiətə mənfi təsir göstərir? Bu nə üçün belədir? Bunun qarşısını necə almaq olar? Bildiyiniz kimi, antropogen təsirlər, meşələrin qırılması, fosil yanacaqlardan çoxlu miqdarda istifadə etməsi, torpağın, havanın, suyun çirkləndirilməsi, bütün bunlar hamısı insan fəaliyyətinin təbiətə vurduğu mənfi təzahürlərdir ki, bunun da nəticəsində torpağın, havanın, suyun çirklənməsi baş verir. Bunun qarşısını necə almaq olar? Bildiyiniz kimi meşələrin sayını artırmaq, sonra fosil yanacaqlarda alternativ enerjidən istifadə etmək, fosil yanacaq əvəzinə və s. Təbiəti qorumaq lazımdır ki, torpaq, su, hava çirklənməsin. Biosferdə kimyəvi elementlərin dövranına gəlincən, biosfer üzərində bildiyiniz kimi çoxlu miqdarda canlı orqanizmlər yaşayır. Yer kürəsinin qlobal ekosistemi canlılar hesab olunur. Yer kürəsinin biosferinə bildiyiniz kimi hidrosfer, litosferin yuxarı hissəsi, atmosferin alt hissəsi daxildir. Biosfer üçün səciyyəvi olan enerji isə həm günəş işığı, həm də maddələr dövriyyəsidir. Fəaliyyətə baxaq, qida zəncirində maddələr dövranı, təsvir olunmuş qida zəncirində üzvü maddələrin yaranması, ötürülməsində iştirak edən orqanizmlər, onların qidalanma üsullarını qeyd edin. Gördüyünüz kimi, bax burada fotosintez prosesi və ondan fotosintez məhsulundan istifadə, qida zəncirinin qurulması və qidanın digər canlılara nə cür ötürülməsi və karbon qazının nə cür dövr edilməsi haqqında təsvir verilibdir. Müzakirə edin hansı maddələr növbəti zəncirə ötürülür. Bir qida zəncirində hansı orqanizmlərin olmaması təbiətdə tarazlığı poza bilər. Bildiyiniz kimi, karbon qazı suyun köməkliyi ilə günəş enerjisinin sayəsində bitkilərin yaşıl yarpaqlarında, yəni yaşıl xloroplasta malik olan hüceyrələrdə fotosintez prosesi gedir və fotosintez prosesi nəticəsində qeyri-üzvü maddələrdən üzvü maddə olaraq karbohidratlar, qlikoz əmələ gəlir. Və bu qlikoz da qida maddəsi olaraq növbəti zəncirə ondan istifadə edən, yəni otla qidalanan dovşana keçəcəkdir. Otla qidalandığına görə bu birinci dərəcəli konsument hesab olunur. Bundan başqa, bildiyiniz kimi qida zəncirində dovşanla qidalanan növbəti heyvan tülkü ola bilər. Bu isə ikinci dərəcəli konsument hesab olunur. Buradan belə nəticəyə gəlirik ki, üzvü qida maddələri bitkilərdə yaranır, avtotrof orqanizm hesab olunur və onlar heterotrof orqanizmlərə, istərsə birinci dərəcəli, istərsə də ikinci dərəcəli konsumentlərə ötürülmüş olur. Burada başlıca ötürülən maddələr üzvü maddələr hesab olunmuş olur. Və bildiyiniz kimi, həm bitki qalıqları, yəni çürüyüb məhv olan yerdə qalan qalıqlar, həm heyvanlar öləndə onların qalıqları, məhv olanda onların qalıqları reagentlər tərəfindən minerallaşdırılır və minerallaşdırılmış həmin maddələr yenidən dövriyyəyə qaytarılmış olur. Buradan ayrılan karbon qazının sayəsində. Həmçinin, həm birinci dərəcəli konsument, həm ikinci dərəcəli konsument, həm də bitkilərin özləri tənəffüs prosesi həyata keçirdiklərinə görə müəyyən qism karbon qazının dövriyyəsində yenidən atmosferə qayıtmasında onlar da iştirak edirlər. Burada deyir ki, bir qida zəncirində hansı orqanizmlərin olmaması təbiətdə tarazlığı poza bilər. Gördüyünüz kimi, reducentlərin olmaması və bitkilərin olmaması, deməli,
zəncirdə orqanizmlərin, bax burada gördüyünüz kimi həm bitki orqanizmləri, həm də redsintlərin olmaması təbiətdə tarazlığın pozulmasına gətirib çıxaran başlıca amil ola bilər. Karbon dövriyyəsinə baxaq. Bildiyiniz kimi fotosintezdir, qidalanma, ifrazat, tənəffüs prosesləri canlı orqanizmlərin ətraf mühiti arasında karbon dövriyyəsinin dövr etməsinə səbəb olur. Odur ki, bax bu təsvirdə deməli, karbon qazının dövriyyəsi, karbonun dövriyyəsi, yəni karbonun nə cür dövr etməsi təsviri verilmişdir. Gördüyünüz kimi qeyd edək ki, bitkilər qeyri-üzvü maddələrdən üzvü maddələri fotosintez prosesi nəticəsində əldə etmiş olurlar, yəni hazırlamış olurlar. Bunun üçün fotosintez prosesi zamanı işıq enerjisindən istifadə edən bitkilərdə karbon qazının üzvü maddələrin sintezinə sərf olunmasını artıq hamınız bilirsiniz. Və bununla yanaşı bitkilərdə karbohidratlar və lipidlər həm sonrakı, deməli, həm də zülallar gördüyünüz kimi qidalanma üçün, yəni heyvanlara üzvü maddələr ötürülür. Onlarda da karbohidratlar, zülallar, yəni üzvü maddələr növbəti bildiyiniz kimi onlar məhv olur. Məhv olandan sonra üzvü qalıqlar ki var, hansı ki o cəsəddə qalan karbohidratdır, lipiddir, zülallardır. Bunlar isə üzvü qalıqların parçalanmasını həyata keçirən redsintlər tərəfindən redsint olaraq bildiyiniz kimi bakteriya və göbələklər iştirak edirlər redsint olaraq. Onlar minerallaşmada iştirak etmiş olurlar. Sonra bildiyiniz kimi hər bir qida zəncirindən sonra redsintlər fəaliyyət göstərmiş olur. Misal üçün, bitkilər məhv olanda yenə redsintlər fəaliyyət göstərir və yaxud heyvanlar məhv olduqda yenə də redsintlər fəaliyyət göstərərək yenidən parçalanma proseslərinin nəticəsində minerallaşmada iştirak edir, mineral maddələri, həmçində karbon qazını havaya vermiş olurlar. Bildiyiniz kimi bitkilərdə tənəffüs prosesini həyata keçirir. Deməli, canlıların tənəffüsündə oksigen mənimsənilir, karbon qazı isə havaya, atmosferə verilmiş olur. Bu tərəfdən də üzvü qalıqların parçalanmasında iştirak edən bakteriyalar və göbələklər də karbon qazının havaya verilməsində iştirak edir. İnsanların təsərrüfat fəaliyyətləri nəticəsində fosil yanacaqlardan torfdur, kömürdür, neftdir, bu kimi yataqlardan istifadə etmək, onların yanma prosesi nəticəsində bildiyiniz kimi ətraf mühitə yenə də karbon qazı xaric olacaqdır və karbon qazı xaric olandan sonra havada toplanan bu deməli karbon qazı yenidən bitkilər tərəfindən fotosintez prosesinə sərf olunur və beləliklə də karbon dövriyyəsi qapanmış şəkildə ola bilər. Bildiyiniz kimi artıq bitkilərin yaşıllıqlarının azalması havada karbon qazının artmasına səbəb olur. Bu isə öz növbəsində havanın istiləşməsinə, qlobal istiləşməyə gətirib çıxarır. Karbonun bir hissəsi isə həmçinin çanaqda, yəni mollyuskaların çanağında və yaxud da ki, digər hissələrdə toplanaraq milyon illər ərzində onlar karbon dövriyyəsində kənarda qalır. Məsələn, çanaqda dedik, toplana bilər, qoruyucu struktur şəklində. Onlar kalsium karbonat şəklində, tabaşi şəklində, mərmər şəklində 100 milyon illərlə torpaqda qala bilir və sonralar isə onlar tədricən üst qata çıxaraq eroziyaya uğrayır və eroziyaya uğrayanda onlar təzədən karbon qazı şəklində atmosferə qayıtmış olurlar. Və beləliklə canlıların tənəffüs zamanı karbon qazı ayrılır, karbon dövriyyəsi qapanmış olur və beləliklə proses təkrar yenidən həyata keçirilmiş olur. Karbon balansının dəyişilməsinə səbəb olan başlıca cəhət insanların təsərrüfat fəaliyyəti, xüsusilə sənaye prosesləri, enerji hasilatı, kənd təsərrüfatında karbon dövriyyəsinə ciddi təsir göstərir. Dedik ki, bu da havada atmosferin dəyişilməsinə və temperaturun yüksəlməsinə gətirib çıxarır. Havada deməli, atmosferdə karbon qazının toplanması çoxaldıqca mühitdə havanın çirklənməsi kimi
qeyd oluna bilər. Bildiyiniz kimi, insan təbii balansın pozulmasında iştirak edir. Havaya daxil olan karbon aerozolları insanlar və heyvanlar tərəfindən tənəffüs prosesində tənəffüs yollarına daxil olaraq bronxitin müxtəlif formalarının əmələ gəlməsinə səbəb olur. Bundan başqa bildiyiniz kimi azot dövriyyəsi də mövcuddur. Azot dövriyyəsi bildiyiniz kimi azot kimyəvi element olaraq zülalların tərkibinə daxildir. Deməli, azot atmosferdə 78% təşkil edir. Lakin qaz halında olan azot canlılar tərəfindən həmin şəkildə mənimsənilə bilmir. Yalnız onlar prokaryot yumrucuq bakteriyalarıdır, torpaq bakteriyalarıdır, nitrifikasiya bakteriyalarıdır. Onlar tərəfindən deməli, azotun duzlarına çevrilə bilir ki, azot duzları nitratlar şəklində deməli, bitkilər tərəfindən udularaq dövr eləmiş olur. Yenidən atmosferə qayıtması isə canlıların həyat fəaliyyəti nəticəsində bildiyiniz kimi ifrazat prosesi zamanı onlar ola bilsin ki, sidik cövhərə, ammoniak və yaxud sidik turşusu şəkildə deməli, azotlu birləşmələr bədəndən kənarlaşdırılmış olur və yaxud da ki, nitrifikasiya bakteriyaları deməli, nitratlar şəklində azotu özündə saxlayıb torpaqda bitkilərə verilməsini təmin eləsə də, denitrifikasiya bakteriyaları azotlu birləşmələri, azotun deməli, birləşmələri, nitratları sərbəst azota qədər deməli, çevirir ki, bunun da nəticəsində azot yenidən atmosferə qayıtmış olur. Bax, burada bitkilərdə üzvü maddələr, zülalların əmələ gəlməsində qeyd elədik ki, azot iştirak edir, çünki azot amin turşularının tərkibinə daxildir. Amin turşular isə ilk növbədə bitkilər tərəfindən mənimsənilir. Onlar isə öz növbəsində heyvanların üzvü maddələrinin qidalanmasını təmin eləyir və bildiyiniz kimi istərsə heyvanlar olsun, istərsə də bitkilər olsun, onlar məhv olduqdan sonra üzvü qalıqları parçalayan rezistentlər, hansı ki, dedik, bakteriyalar və göbələklər mövcuddur ki, onlar deməli, üzvü qalıqları ifrazat məhsullarını parçalayır. Deməli, amin turşular, sidik cövhəri, sidik turşusu və s. Parçalanma fermentlər vasitəsilə üzvü molekulaların sadə formalarına qədər ayrılmış olur. Bundan isə ammonium yaranır. Ammonium ola bilər ki, deməli, torpaq məhlulunda nitrat formasında olsun. Nitratlar bildiyiniz kimi bitkilər tərəfindən mənimsənilə bilir. Bax, bu oxla göstərildiyi kimi daşınır, diffuziya yolu ilə bitkilərə keçir torpaqdan və yaxud da ki, denitrifikasiya bakteriyaları isə yenidən torpaqda olan nitratları sərbəst azota qədər çevirir və onu atmosferə buraxır ki, bunun da sayəsində azot dövranı baş vermiş olur. Azot dövranı deməli, bildiyiniz kimi kübrələr şəklində də torpağa verilə bilər və yaxud da ki, ildırım çaxması nəticəsində azot oksidləri havada yarana bilər. Lakin yadda saxlayaq ki, bunlar həddindən artıq çox olanda, toplananda istərsə havada olsun, istərsə də torpaqda orqanizmə mənfi təsir göstərir. Bunun da sayəsində müxtəlif fəsadlar yarana bilir. Nitratlardan çox istifadə eləməsi onların torpaqda toplanmasına səbəb olur. Bu da torpağın çirklənməsinə gətirib çıxarır. Bildiyiniz kimi, Ümumdünya Səhiyyə Təşkilatının təyin etdiyi normaya görə 45 milliqram litrdən artıq olmalı deyil. Bu isə çox olanda ölü zonaların əmələ gəlməsinə səbəb olur. Bu qədər qalanları isə növbəti dərsimizdə vaxtla əlaqədar olaraq sağ olun.